Azərbaycanlı əsirlərin 1994-cü ildə İrəvandakı xəstəxanalardan birində öldürülməsi ilə bağlı faktlar yayınlanıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bununla bağlı detalları sosial şəbəkə istifadəçilərindən biri öz profilində paylaşıb. Onun bildirdiyinə görə, həmin vaxt əsirlikdə olan 23 nəfər azərbaycanlının hamısı Qırmızı Xat cəmiyyətinin siyasında yer alıb. Ona görə də ermənilər məcbur qalaraq öldürülən 8 nəfərin nəşlərini Azərbaycana təhvil verməli olublar. Onlar iddia edir ki, sözgedən şəxslər göya qaçış zamanı öldürülüb. Ancaq Böyük Britaniyanın Dundee Universitetinin patologu Derek Pounder bu iddiaları təksib edən faktları sadalayıb. O bildirib ki, öldürülənlərin üzərində işgəncə izləri var. Onların 6-sı birbaşa başlarından ateş açılaraq öldürülüb. Öldürülən 3 nəfərlə bağlı təksib edilməz dəlillər isə ondan ibarətdir ki, tapançanın lüləsi onların başlarına dirəndikdən sonra ateş açılıb. Əsgərlərdən biri isə yaxın məsafədən sinəsinə ateş açılaraq öldürülüb.